sabahınız xeyir. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Ağcabədidə qızlar təmizlik işçisi olan oğlanı döydülər. Qonşular arasında dava düşdü, qonşu qonşunu bıçaqladı. Aqsuda həmkəndlisini odlu silahla hədələyən şəxsi polis saxladı. Şabran polisi soyğunçuluq edən şəxsləri axtarır. Qaydaları pozan avtofiliqan qəza törətdi. Mingəçevirdə qonşular arasında mübahisə qanla bitdi. 58 yaşlı kişi bıçaqlandı. Səbəbi bəlli olmayan mübahisədə qonşu qonşunu qanla qəltan edib. Mingəçevir şəhər sakini Bəhram Mustafayev baş nahiyəsindən aldığı xəsarətlə Mingəçevir şəhər xəstəxanasına yerləşdirilib. Zərər çəkənə tibbi yardım edilib, vəziyyəti normaldır. Hadisənin qonşular arasında yaranan mübahisədən sonra baş verdiyi bildirilir, fakt araşdırılır. Astarada avtoxiliqanlıq edən şəxs saxlanılıb, sürücünün qayda pozması azmış kimi qəza törədərək başqa bir avtomobilə də ziyan vurub. Avtoxiliqan şəhər ərazisində yol hərəkəti qaydalarını kobud şəkildə pozaraq cəmiyyətə qarşı açıq hörmətsizlik edib, eləcə də piyadalara və yol hərəkəti iştirakçılarına ciddi təhlükə yaradıb. Avtoxiliqanlıq hərəkətlərini Bakı şəhər sakini olan Hikmət Hətəmli Mercedes markalı avtomobillə edib, daha sonra isə idarəetməni itirib və avtomobil yolun kənarında dayanmış Nissan markalı maşına çırpılıb. Mağazamın qarşısında olduğu zaman avtomobilin təkər səsinə çıxdıq bayra, gördük bir nəqliyyat vasitəsi sürüşərək zigzag hərəkətlər elədi və gəldi mənim maşınımın qapısını əzdi. Maşının arxasıdır, qarşı yığışıra bilmədim. Getdim dəydim bir duran vəziyyətdəki maşına. Yol polis əməkdaşları tərəfindən saxlanılan avtoxiliqanın avtomobiliyə etibarnaməsiz, həmçinin sürücülük hüququ olmadan idarə etdiyi məlum olub. Sürücü Astara şəhərin Mirzə Cəbiyev küçəsində avtoxiliqanlıq hərəkətləri edərkən idarə etməni itirmiş və dayanmış vəziyyətdə olan digər nəqliyyat vasitəsinə dəyərək maddi ziyana səbəb olan zərər yetirmişdir. İntizamsızlıq edən yol hərəkəti qaydalarını kobud şəkildə pozan həmin şəxs barəsində inzibati qaydada protokol tərtib olunaraq baxılması üçün rayon məhkəməsinə göndərilib. Şabran rayonunda soyğunçuluq etməkdə şübhəli bilinən şəxslər axtarılır. Həmin şəxslərin əlamətləri belədir. Hər ikisinin boyu təxminən 175-180 sm, arıq bədən quruluşlu, qısa qara saçlı və az saqqallı olublar. Hadisəni törədərkən əyinlərində cins şalvar və tünd rəngli üst geyim olub. Lakin zərər çəkmişin üzünü aydın gördüyü soyğunçunun sol qulağında sırğa və sağ göz ətrafında çapıq olub. Zərər çəkənin ifadəsi əsasında soyğunçulardan birinin fotorobotu hazırlanıb. Onları tanıyan və görənlər varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, həmçinin Şabran rayon polis şöbəsinə və ya şəhər telefonlarından 023 353 2305 nömrəsi ilə əlaqə saxlayaraq məlumat vermələri xahiş olunur. Ağsuda həmkəndlisini odlu silahla hədələyən şəxs saxlanılıb. Ağsu rayon Nuran kənd sakini Mahir Nəcəfov Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə və Ağsu rayon polis şöbəsinə müraciət edərək həmkəndlisi Zaur Heydərov tərəfindən odlu silahla ölümlə hədələndiyini bildirib. Ağsu rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Zaur Heydərov saxlanılıb və ona məxsus fərdi yaşayış evinə baxış keçirilən zaman müvafiq sənədləri olmayan ov silahı və 5 ədəd patron aşkar edilərək götürülüb. Faktla bağlı Ağsu rayon polis şöbəsində araşdırma aparılır. Ağcabədidə qızlar təmizlik işçisi olan oğlanı döyüblər. Döyülmə hadisəsi şəhərin mərkəzi küçələrindən birində baş verib. Məlumata görə təmizlik işçisini döyən qızlar və bir oğlan saxlanılıb, onların ifadəsi alınıb. İddiaya görə həmin oğlan qızlardan birinin anasını döyüb. Buna görə də sonradan tərəflər arasında dava düşüb. Hazırda faktla bağlı Ağcabədi rayon polis şöbəsinin təhqiqat bölməsi tərəfindən araşdırma aparılır. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişinin isə 20.55 buraxılışını izləməyi unutmayın. Sağ olun, salamat qalın.